Bu gece evde risko, belki gideyim disco. Eğlencedir bizim kredo, biraz da içey visko. Bura ayrı dünyadır, dancing everybody. Ne kadar olar işle yaz boss, üç badan bir koz. DJ'den mix geldi, ellerde yükseldi. Havaya havaya, burada yangın var sos. Beynimiz dincelli, herkes derek sevdi. Vaziyet de beledir, langoz kimidir koz. Ladies and gentlemen, indi isə səhniyə stand-upçını dəvət etmək istəyirəm. Onu ailəm tanıyır. Məşhur adam Elbrus. Çox üzr istəyirəm Elbrus, 5 dəqiqədən sonra biz nə olacaq? Biz davam edirik. DJ, getdik. Alo, aleyküm əsəlam. Hə, eşidirəm. Sən mənə adresi de. Gözlə bir dəqiqə. Hə, dinə. Noxanda, hə, bildim. Sağa dönürsən, aha, bağın nömrəsi neçədir? 30, yaz. Narahat olma. Oldu, sağ ol. Nə deyir? Deyir, gedin pulları götürün. Birazdan gedirik. Nə qədər ki, valə ilişməyib bizə. Pulları aradan çıxardaq. Alo. Salam Vali müəllim. Adamlar buradadılar. Bir şey öyrənə bildin? Bəli. Ünvanı indi göndərirəm sizə. Amma onu da deyim ki, 4 nəfərdilər. Zəif adama oxşamırlar. Çox tanışma adresi göndər. Dörd nəfərdilər. Adresi də öyrənmişəm. Novxanda 30 nömrəli bağ. Gecikmə. Ruslan! Bəli. Get bu adresi tapdıyan qabağında. 4 nəfər gələcək pulları götürməyə. Biz niyə girib özümüz götürmürük ki?
Ağa, mən nə bilim o boyda baxın içində pullar harada gizlədiblər. Hə? Necə deyirəm, elə deyilə. Adamlar gələndə mənə zəng eləyərsən. Məncə bu qədər uzatmaq lazım deyil. Gələn kimi onları vuraq, pulları götürüb gələk. Get mən dediyim elə. Aydındır. Get. Kardeş, bir ne anamansın? Ala ne anamansın? Barda anamansın olur. Aa kardeş, o kadın var ha orada oturup. O benim anamdı. Onun bugün ad günüdür. O tipden anamansın. Aa kardeş, de benim anamansın. Ay mənim göyçəy anam, mənim ağ biçəy anam, biçəy anam, mənim ağ biçəy anam. Ay. Bu tamam başqa bir filmdir. Qız da oğlanı sevir, oğlan da qızı sevir. Kinonun ortalarında da məlum olur ki, qız xəstədir. Onda da ailəm dəyir də bir-birinə. Kinonun final səhnəsi, final səhnəsi vaxtı dəyişəkdir. Final səhnəsində bir söz nə olur? Qız ölür. Ölür? Əla. Yaxşı komediyadır. Nə komediya? Mən sizə burada Oskarlıq ssenari danışıram, e? Burada dramatizm olmalıdır, burada dramatizm işləməlidir. Sən nə danışırsan, nə dramatizm? Bizim cəmaat komediya istəyir, e? Komediya. Saxta danışırsan, ey. Neçəyə verirsən, hə? Ey. Senari. Mən əslində senariyə heç qiymət fikirləşməmişdim. Dəy siz ki, soruşsuz deyim. 10 min. Yaxşı da. Manat yoxsa dollar? Dollar. Dollar istəyir. Sən bilirsən deyinə. Dur, os, dur! Dur da iki dəqiqədən bir yıxılırsan. Buradayım. Azdılar. Heç kim gəlmir, narahat olmayın. Bas, həniz millət düşdük. Tam adasan sən. Nə qarıram, nə qardım mən? Hə, mükafat dayı. Bruz, dayı qurban sənə. Uşaqları da yıx, gəl ofisə. İşim düşür sizə. Nə iş? Sən bizə nə işi düşə bilər, Pul var, pul. Pul var? Nə siz gəldiniz? Ay, ay, mükafat dayı bizə zəng vura. Biz də 5 dəqiqə gecərək. Ay, bu lakim. Bu zamanədə dayı sevən gəlib bir vaqon. Zarafa deyir. Deməli belə. Sponsorlardan 100 min pul almışam. 20 mini yeyintidir. Sponsorlar ssenaristdir. Bu ssenaristlərdən də heç nə çıxmadı.
Siz hamınız mənim qohumumsuz, canımsız, ciyərimsiz, bacıoğlumsuz. Mənə ssenari lazımdır. Siz gərək dayınıza köməklik eləyəsiniz. Mükafat dayı, sən qadan qalın. Biz nə qanırıq ya ssenari yazmada? Sən şəxsən bana deyən ki, get adamı öldür, öldürərəm. Denən banç yar, yarım. Denən üzə dur. Dursunlar. Amma ssenari bizi deyir, sənin qadan qalın. İndi hər yerindən duran ssenari yazır. İndi 4 ədəd cahil bir dənə ssenari yaza bilməyəcəksiniz. Mən uşaq vaxtı çox gözəl imla yazırdım. Olsun. Deyə yaza bilir də. Deməli götürsüz mənim maşının açarların, promoy mənim bağıma. Həm dincəlirsiniz, həm də yazırsınız. Narahat olmayın. Dayı sizi darıxmağa qoymaz. Mükafat dayı. Qıraqdan baxan elə bilər ki, yadır. Biz sənin bacın uşaqlarıyıq. Bu maşındır, evdir, vardır, dövlətdir. Bunların hamısı boş şeylərdir. Elə deyir uşaq. Amma bu darıxmaq məsələsi yaddan çıxmasın mükafat dayı. Danışdıq. Deməli, gedirsiniz bağa. Bağın nömrəsi 31-dir. Açar da dipçəyin altında. Sən nə danışsan, mükafat dayı? Hər gün şot yazan adamları. İndi bir dənə ssenarini yazanmayacaq biz. Mən sizə çox güvənirəm, bacı uşaqları. Gördünüz, siz nə deyirsiniz mükafat dayıdan xeyir gəl. Məz. Only biraz da belə bax. Təcil aktrisi olmalıyım. Gecə bu vaxtı? Olmaz ki. Olar. Prosta düşər düşməzliyi var da. Bəs onda necə edin? Bir saatdən sonra mənim evimdə kastinq olacaq. İstəsə sizin aktrisi məsələvizi orada həll eləyə bilərik. Bir saatdan gecə olaraq. Hə, onda gələrim. Mən aktris olmalıyam. Ortalığı niyə açmışıq bizi? Biz sinar yazabiliriz. Bax, sana nə lazım? Nə lazımsın? Kişiyə sizə bağı verdi, maşın açararım verdi. Bu özgə vaxt adama çorabını verməzək şükür eləyin. Deyirəm, bizim də dayımız bir şey yarı-yarmış. Sən öl. Amma şalar, bir məsələ var da. Biz bu ssenari məsələsini nə qarəcəyik? Ay, sağ ol. Heç narahat olma. Mən məktəb vaxtı çox gözəl inşa yazırdım. Sənim deyək ağzına girəcəm. Gələcəm. Uşaqlar, bizim bu rayona aparacağımız çortuq markalar hardadır? Məndə. Hə. Aş-şürək maşınlardadır. Biraz ehtiyat edir, yaxşı. Nəyə görə deyirəm? Yəni saxsama gedirəm. Dostlarım yanım.
vəziyyətlər belədir, Lakos kimidir, qos. Yoxsa 31? Deyəsən 30 idi. Deyib dibçə də var. Şef, gəldilər bunlar. Neyini? Girək içəri. Yo, elə girməyin. Dörd nəfərdilər? Hə, dörd nəfərdilər. Deməli, dörd dənə qız göndərirəm, uydursun onlara. Sonra rahat işinizi görərsiniz. Kim günə ağlayır? Bağındakı evinə bax. Çox gözəl evdir. Burada yaxşı ssenari yazmaq olar. Sağ ol sənə mükafat. Camaat yaşayır. Gərək Barsiya qol-qol yazardım. Neysə. Sən nə qərib adamsan, hə? Burada da şot fikirləşir. Oy. Sən oradan işdin həmən. Nəysə, gir içəri. Elan verdim mə? Ən sonra deyərsən. Mədəniyyətsiz. Ya bir sıfır mədəniyyətim olsun da. Ya Sərman olmayacaq, ne burada? Ne olur, ne? Ya ne vaxta qədər məsli var Sərmanəm, hə? Bu da istidir be, ya. Bu nə ya? Sok. Sok? Ya səni boynunu yerə sokmur. Sok yer deyib. Ya içkidən zaten boz kessin da. Elbrus, sən bilirsən axı, mənim içkin aram yoxdur. Bu. Niyə? Aranız deyib. Bir ara yaman dostuydunuz. Uşaqlar, zarafat bir yana. Deyirəm, yaxşı bir şafat dayı. Deyirəm, bir şərait yaratdı, qəşək yeyimsirir. Kim bizə bu şərait yaradardı? Heç kim. Ay, soğur. Sonra deyirlər, mükafat dayı yaralı barmağa. Yox, çəkmir. Ona görə də qəşək bu iki qardaş belə vurur. Uşaqlar, uşaqlar. Axı, biz ssenari yazmalıyıq. Ssenari yerdi, ssenari yerdi, yazarıq da. O dedi. Ssenari yerdi, indi gəlmişik, qoy bir yeyibsək də, bir gün görək də. Ssenari qaçmır o. Götür, götür, ölmürsün. Bir dəqiqə dönmür. Eldəniz hanım. Eldəniz? Doğrudan ya. Eldəniz hanım. Kim idi? Peyman. Bağışlayın, başa düşə bilmədim. Necə? Peyman. Eldəniz. Eldəniz. Bax, gör kimdir? Qapını açsın da.
Kimdir bu? Bilmirəm, bir saat danışır, heç nə başa düşə bilmirəm. Gözə qapı açın. Bonjour. Buyurun. Nə lazımdır? Baxmışsınız ha? Gördüm sizdə işıqlarınız yanda. Gəlim görüm təzə bağlayıcılar nə dərdi. Gəlmişkən dedim keçim biraz sizinlə söhbət edim, oturum. Oh yeah, sales on your macaroni. Yeah, macaroni, oh, macaroni. Nə dağışırdım orada. Mənim bir dənə şey, qısma var. Mən o vaxtı bilə dərdə qalanda deyən şey, qız tutmuşdu. Ay, yadı işte. Bu nə vaxt çıxış edəcək, beynimə işləyir sənə. İşin olmasın da xəstə adamdır. Tanıcıqdı Meysa abi, tanıcıq. Mən darıxma da dayımız söz verib deyib, sizi darıxmaya qoymayacağım. Görək də. Çox maraqlıdır. Nə baxsan? Ay. Ay, Ruslan! Ay, Samiraldo, necəsən? Nə var, nə yox? Yaxşıyam, gəl, necəsən? Çox sağ ol. Misir müəllim tapşırıb, sənə eləmək lazımdır. Misir müəllim özü haldadır ki? İşi bizə tapşırıb. Gətirmişsən qızları? Ay, mənim canlarım! Gəlin. Axşamınız xeyir olsun, qızlar. Axşamınız xeyir. Hər vaxtınız xeyir. Deməli, vəziyyət belədir. Çox vaxtımız yoxdur. Girib içəridə 2 saat əlləşməyin. Tez bazar işi görürsüz, çıxıb gedirik. Aydın oldu sizə? Yaxşı. Görək də, nə qədər dözəcək. Bu sizin əlinizdədir. Tez olun, tez. Açıldı! Açılmadı! Açıldı! Açıldı! Ay ay ay, tu no ves, tu no ves. Ay mami mami. Hello! Libera con la papaya. No digáis nada, no os entendería. Skies are blue,
clouds of white, the bright blessed day. Bizi size sürpriz gönderdim. Burası bir dakika. Bay bay bay, kapıdan niye dayanmışsınız? Kapıdan niye dayanmışsınız? Buyurun. Buyurun içeri. Papagena, tu le bella con la papaya. Kankresin sohbete bir ha. Adın neydi senin? Benim adım Peyman bu. Besarda kalırsan. Ben orada kalırmış. Bunlar senin dostların olar. Onlar dostlarım diyor. Onlar benim İşçilerim de. Bu kimdi? Doğrular mı? Burası görme. Biz işlerim hanımlar. Ne durmuş ya burada gelin çocuğum kızlar gelip de gelip biraz dosofka ile de dot. Çık git de hayatımızdan da. Ama kızlara bakan gibi bilinir ki ne güçlüysen ha sen? Geçek kızlardı. Bas bayrağı buradan. Uşaqlar gezdi, mən gedim yatım, yuxum gələr. Ay, hara gedir? Kişi olmağın əsr vaxtıdır. Alın burayı. Alınacaq oldu. Sən niyə içmirsən? Yox, istəmirəm mən. Mənə bax. Mənə görə. Ay, sağ ol. Bir dənə də. Əla.
Getdilər. Getdilər. Onlar getdilər. Yaxşı. Biz getmirik. Gözlərim dəçin yeyim. Belə pis çıxmasın. Sən də öz gəstirirsən də, səhərdən bir yeyəcək. Mənim ağzım boş qalındı, özümü qərb hissiləmə bilim. Mən heç qoyaram sənin ağzın boş qalsın. Deyirəm, bəlkə bizdə gedir, hə? You've given me. Did you never worry that I come to depend on you? I gave you all the love I had in me. Bir daha salam. Salam. Sizin necə də qəşəng, gözəl, cazibədar qışlarınız var. Nəyin var? Qışlarınız. Nə? Qışlarına, paça, əyax. Hələ gözlərinizi demirəm. Mənə bir nəfər xatırladır. Yoxsa köhnə sevgililərimin gözlərini xatırladır. Yox. Bizdə əskərlikdə bir uşaq vardı, Paçayev. Kopya onu oxuyur. Kimə? Paçayev. Kim? Rəhmətli isim Uzer xalan gədəsin deyirəm. Biraz yukarı, biraz yukarı. Biraz, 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 biraz. Kalkmışsın, biraz oraya kaçtı. Biraz baba. Aşağı, aşağı. Elə bir psixtriflər məni. Ürəyim pişdir. Qulağın sürəyimi döyünsün. Cünnətər döyün. Ürəyim bax. İra. Yulia. Seva, bunlar kimdir belə? Qəlbini aldığım qızlardır. Mika, Maya, İdrak? Bu kimdir belə? İdişim. Həll eləyə bildiniz? Əlbəttə ki. Əla. Bunlar lap klondur ki. Haradan tapmışsınız? Gedə bilərik. Getdik qızlar.
Sən kimsə ola? Ola mən ola lan. Ola mən ola lan. Ola mən ola lan. Məndən əllə qulla danış. Başa düşüb də səni. Dur görək. Gözlə 5 dəqiqə yat. Nə 5 dəqiqə duracaq? Yaman əsəb adam oxşuyursuz. Elə bil qarnıma nəsə getdi. Qaqa, valla bilmədim qız sən idi. Bilsən mənə çələ şey eləyərəm. Bura gəl, hə? Bura gəl! Məktəb illəri ömrümün əmçini Sən ey uşaqlar Kim sizsiz? Kimin adamısan? Nə bilirsən de. Dərsə gedən bir uşaq çıxdı buz üstə qoçaq. Sürüşdü birdən birə, dəydi üz üstə yerə. Uşaq durub neylədi, buza belə söylədi. Başqa şiir də var, deyil. Axşamınız xeyr olsun. Axşamınız xeyr. Çoxdan buradasın. Qardaş, üzr istəyirəm, arxam sən tərəfədir. Sən mənə məzələsənə. Qalxın, ağa! Qalxın, qalxın! Sən danış. Danış! Qaqa, biz də papaniyyəti gedən oğlanlarıq. Belə iki nəfər gəlmişsiniz burada, o yüzden bu zəkəşməklə döyül. Yəni, biz də sözümüzü deyən oğlanlarıq. Papaniyyəti gedən oğlanlarıq yəni. Təsbi kəsə, papaniyyəti gedən oğlanlarıq. Qaqa, valla biz buna şeylər yazmaya gəlmişik. Heç də xəbərimiz yoxdur. Siz deyəsən ölmək istəyirsiniz. Qaqa, bir dənə söz deyim də olar. De. Bir dənə söz deyim də. De. Deyəsən qonaqlarımız var. Mahalleyin adam Ruslan maşındır bu. Neyi niyəyik? Avayda falı içəridə qoymayacaq ki. Düşün. Düşün gedin. Qızlar bunlar nə veriblər? Bunlar ağızlarına gələni danışırlar. Eksklüziv olaraq sənə production təqdim edir.
Bunlar kimdir? Götürün leşləri atın bayra. Pulları götürüp kaçar ha. Hı? Seymur, Arif'e de haber ele. Gitti. Danışın. Siz kimsiz? Burada neyiniz? Siz dedi. Siz dedi. Çok sağ olun, ben siz diye müraciət elədiniz. Vallahi əslində elə də böyütmək lazımdır. Prosta. İçim yandı. Sen danış. Ne danışın? Siz kimsiz? Necə? Siz kimsiz? Benim məzəli çıxırı dalmada deyirsiniz, tez-tez deyirsiniz. Ne salak koyun? Arkadaş bana kula be, yere çatan bağ vurur. Düzdü. Düzdü. Belki sen danışırsın, öç bıcaq. Bizi buna mükafat daha gönderin. Bir senaryo yazmaya gelmişim buna. Mükafat. Mükafat kimdi? Bardakı bambullardır. Bambolayo, bambolayo. Hə, onlardır. Siz gedin evin hər bir yerini axtarın. Biz balacayla hələ ki buradayıq. Uşaqlar pulları gətirsinlər, bunları bir-bir öldürüb atırıq o birləşiklərin yanına. Geç, geç dalam, bağırı. Qaqa. Həmənə. Bizə nə olur belə? Qızlar. Qəşəkdirlər. Ənə qəşək qızdı. Ha? Kızları bura mükafat dahi göndermeyeyim. Onda belə çıxır bu yer mükafatı ne bütü? Dinan dana bulma. Hacan. Hacan. Aradın. İcazi olar. Gel gördüm. Vallahi uşaqlarla danıştık. Bu ev bizim deyil. Səhv yevə gəlmiş, yev Allah. Uşaqlar da təsdiqləyir. Doğrudan. Bəli, bəli. Bunu niyə bayaqdan demirsiniz? Yanımızdan demir, yaxşıdan. Gedək çörək yeyək. Sıxıram elə bayaqdan su, gedək. Ölürəm ayetim, ölürəm ayetim. Verdimi səndən. Buna mahnı. Ölürəm ayetim. Telefonu dək qoymuşam. Qəşək var. Bu ne dalı? Rasim masaj.
Armut baş, bayaqdan dinmirəm, dinmirəm, elə bilirsən ki, uşaqlar təhdir, sənin o başına iş açalım. Nə deyirsən, anla sən? Ha, mənlə alayla, bulayla danışmayın. Nə deyirsən, ha, cüyür, nə olar ki? Qardaş, çox üzr istəyirəm, mani oldum, çox üzr istəyirəm. Valla, ən balacağımızdır, ən köylümüzdə. Bunun uşaqlıqdan bəri nə qədər xəstəxanə aparmışsın, o ölkə qalmıyor ki, ona aparmıyor da, gəlmir də. Keç otur, ha, keç otur. Ha, qoxmursam, göbəyindən ataram. Ay, atmayanın ağzından yaman pisi gəlir, sənin kişini yumursam, burnum şokda, deyəmə. Ay, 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 deyirəm, ay, bacı, ömürdə cəmi bir dəfə pazarlıq eləmişdi. Bindi eləməsin. Mənim pullarım hanı? Əmi, ay əmi, nə pulu? Valla bizim heç bir günahımız yoxdur. Səhərdən gəlib gedən elə başımızı oynatır. Hə? Futbolist sənsən! Uşaq vaxtı həmişə... Qaldı. Zəif yerimi bilir. Oturdur. Əmi, ay əmi. İşdi. Əmi, biz evi sapsamışıq sadəcə. Biz başqa evə gəlməkdik. Çaşıb bu evə gəlmişik. Mən dönəri maynesiz yerəm, lavaşla. Biz sizi tanımırıq, valla. Tanımırıq sizi. Siz bilmirsiniz biz kimi? Ya, bilmirik. Yo. Mənim adım Malikdir. Malik deyirlər mənə. Lap yaxşı. Mənim adım Arifdir. Alik deyirlər mənə. Şad olduq. Mənim də adım Malikdir. Sənə də Malik deyirlər. Əlvidə qardaş. Bu ne diye? Hemen diyelim sahibine. Otur aşağıya. Başımı bitirmişim. Sen götürürüm seni. Ter değil bu. Ter değil. Başı kaçarsın. Hadi dur. Mən pullarımı axtarıb tapın. Boz, bunları nə edək? Tələsmə. Bab. Get. Çantanı tap gətir, tez elə.
Buradayım. Bunlar bizi 100% öldürecekler. Bir şey fikirleş Dala. Her şeye bir varyant tapırsan. Taptım. Əmi, ay əmi, sən qadın alım, uşaqların birində deyə mənə tuvalet aparsın da nə olar? Seymur! Apar onu! Seymur. Su gəlir. Get! Get! Sevgiyə inanırsınız? Tez ol. İşimi qutar, tez çıx. Qardaş, nə bilin, nə tez çıxacaq? Qoy içimə oturum. Az danır, gir içəri. Qurban olun, bağışla. Əlim dəydi. Bu, nə qarşıyam? Solu işdi, tətələyə deyəşdə, aa. Götür! Put your palms together now! Come on!
dayan ki, bir dəqiqə dayan, bir dəqiqə dayan. Hansını ödünüz, mən başımı şatan. Gəlmi üstümə. Gəlmi, gəlmə, gəlmə. Bir dəqiqə, bir dəqiqə dayan, bizə bir meyxana deyin, burada. Bəsdir, bəsdir, bezdim uji. Hop, bu, hələ bu, ortaya bax, ortaya, nə dedi? Mənim pullarım, hanı? Başımda, ax tuş qalıb, onu çıxart. Dorime, interimo ad apare dorime. İsmail, il dedi. Lantire, lantiremo dorime. O manare imperrobi. Giş sənsən, bu nə plandı? Ya bunda, ya bundadır, ya onda. Nənəm deyir, bundadır. Nə danışırsınız? Pulları tapdın? Sizə verilən efir vaxtı bitdi. Dayı, qurbağım deyə bunu vur. Sən bir deyiş deyə yaram rosta. Ya da deyə, elə hamısı vurdular, heç deyə yaramlar rosta. Dayı, başladırım, bana deymə. Uşaqlar, o gün sizə demişdim, başı kəsiblər, kəsməmişdilər, mən yemişəm. Halal edin. Sən elə ölməli uğraşsan. Ay, eləriz, ölmüsən? Bilməm ki, heç. Elə tərə bilmirəm. Adam kimi diyorum, adam kimi diyorum, ölmüsən yoksa yok. Ənə cici danışsa, oradan bilsin ölüb yoxsa yox. Mən şokdayım, heç bilirəm ki, nə danışıram. Mən başa düşmədim, mən ölmüşəm yoxsa yox. Yoxla gör, pambığın varsa deməli ölmüşsən. Nə oldu görəsən? Nə bilim, bir gözünüzü açın, baxın da nə. Ağılırsan da. Açım gözüm, mən də vursun da. Əvvəl axır öləcək da. Hə,
Eldəniz. Eldəniz. Qabağını tut. Bir şey var ki tutum. Top. Gələn yoxdur. Yox. Nə qaracaq? Dur, gedək dayımızın yanına. Tüpürüm senariyə. Qat paltarları gətir. Nə olur, be sizə? Soruşma ey dayı, soruşma. Sən Allah, nə olur be sizə? Daha nünür ey partladı ki. Soruşma ey dayı, soruşma. Deyirəm bəlkə Bavariyasada, elə misiniz? Deyirəm soruşma, ağzımda deyirəm soruşma. Asla qaç çıdı dirəşir. Dayı, deyirəm səhər-səhər dörd yumurta ağır olmaz. Sən ne deyil? Dayı, qadan alım icazə ver, səhər-səhər qozunuzdan yiyim. Bəs sizə niyə heç nə olmayıb? Danışır, olan bizə olub da, da. Mən başıma iş atıblar. Bunda arzuları ilə xəyallarım puç eləyiblər. Vicdanslar oraya vurdular da. İndi səhərsi gün mən evlənəndə, mənim uşağım olmayanda, o məsuliyyətin kimi daşıyacaq. Ay Eldəniz, sən içilə rahat olmayı. Bütün məsuliyyəti dayın öz üzərinə götürür. Başqa çıvı bu. Aqsaqqal küsən, dayı. Ona söz deyirsən. Bu söhbətləri qoyaq qıraq, dayı. Sən o senari məsələni həll eləmişsin. Bomba kimi. Danışım. Danış. Sən danış. Sən danış da sən. Sən danış. Sən maraqlarsın da sən. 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 Mən. Demək belə dayı. Necəd dayı, bəyəndin? Əla. Qəşək komediya çıxar bundan. Nə komediya dayı? Kriminal deyil. Elə mən də onu deyirəm də. Kriminal komediya. Nəsə ey dayı. Bizdə işin yoxdursa biz çıxaq gələk yavaş-yavaş. Özün zəng eləyərsən, xəbər eləyərsən, görüşərik. Gedin, gedin, gedin. Dayı, maşınlar qalsın bizdə bir iki. Qalsın, qalsın. Qurban deyə maşın sizə. Götürün, ey, götürün. Getdiyə. Gedək dayı. Diyan, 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 diyan. Yaxşı, bəs o pullar nə oldu? Pullar? Qaqa, bizdən sən yenə ölməyəcək.